toxuburdu bax. Mən də burada çıxıb. Keçəndə nəsə də şikayət eləmişik. Gəl baxan yoxdur. Keçəndə şikayət yoxdur. Deyirlər gələcək gəlməyəcək. Köməklik eləsin. Ancaq aylıq maaşını götürürlər. İşləyən yoxdur. Ancaq müştəyi eləyirlər. Fikir verən yoxdur. Naxçıvan Muxtar Respublikasının Şərur sakini Eyvaz Mirzəyevin malqarası elektrik cəryanı vurması nəticəsində tələf olub. Şikayətçinin sözlərinə görə, onun evinin yaxınlığından keçən elektrik naqilləri bütün ailəsi üçün böyük təhlükə mənbəyidir. Eyvaz Mirzəyev problemlə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsə də, problemi hələ də həll olunmayıb. Məsələ ilə bağlı qarşı tərəfindən mövqeyini işıqlandırmağa hazırıq. Naxçıvanın Şərur rayonunun Arpa sakininə Mirzəyev Eyvaz. Keçən ildə mallarımı verir, buna sahib düzəyə çıxan yoxdur. Demişəm ki, toku düzəldən yoxdur, baxmırlar. Bu illərdə mallarım qırıldı, baxdı hamısın. Dünən oldu, hamısı öldürür, gəl, baxan yoxdur. Kimə deyirəm, deyir mənlikdə. Baxmıram, tok verir, mən də vırdı. Keçən ildə nəsə də şikayət eləmişik, gəl, baxan yoxdur. Keçən ildə şikayət yoxdur, deyirlər, gələcək gəlməyəcək. Köməklik eləsin. Ancaq aylıq maaşını götürürlər, işləyən yoxdur, ancaq müştəyi eləyirlər. Fikir verən yoxdur. Şərəfsizlik. Baxmırlar. Gəldilər. Mən də bununla 3-4 maaş qazandım. Bayramdır. Gəldik qapını açdıq. Bununla dolandım. Qapıdan yoldaşımı tutdurdu. Mən aslında sosial yardım üçün onu da vermirlər. Ağzından qan asılmasa da ölmüşdür. Buna kim cavab verəcək? İşləyirəm. İndi bax, yola buna kim cavab verəcək? Nə edəcək? Fikir verən yoxdur. Baxmırlar. Eləmirlər. Səkəyə vurulur. Sizdə xahiş edəm, bana köməklə yardım edərək bunu alım qoyum yerinə. Bütün polislər gəldilər, baxdılar, dedilər bizlik deyil. Gedin de məhkəməyə verin, neynisiz elə. Danazamı da bizim çox gəlir. Keçəndə iki dəhə şikayət eləmiş. Uşağı vurur, özümüzü vurur. Xahiş edirəm, zərarım ödənsin. Ama bu da gətirib bağlıdırlar navesinə. İndi bu hesabı uşağı da vuracaq, uşağı öləcək. Kim cavab verəcək? Baxmırlar. Bunların işi da, bu işi görür, maaş alırlar. Bunların işi de, pul alan bunlardır. Yazın, baxsılar da, sizdən xahiş edirəm. Baxmırlar, fikir verin. Sizdən xahiş edirəm, bunlara deyəsiniz, yazsınlar, baxmırlar.